hayatınız necə oldu? Nermin. Nermin xanım, siz psixoloq olsaydınız və özünüzə bir diaqnoz qoymalı olsaydınız, özünüzə nə deyərdiniz? Nerminə nə deyərdiniz? Vaxtında olan səhvləri düzəltmək lazım idi. Gecdir. Hər insan səhv eləyir, çalışın eləməyin. Yaşınızı vaxtında dəyərləndirin, qiymətləndirin, həyatınızı gözəl yaşayın. Çox sağ olun, təşəkkür edirik. Əsas da stresi də qırağa qoyun. Amma əsas buna görə səhvləşir, yəni ən əsası onu qırağa qoymaq. Adınız necə oldu? Fərid Hidayətov. Fərid bəy, siz psixoloq olsaydınız, özünüzə diaqnoz qoymalısınız. Özünüzə hansı diaqnoz qoyardınız? Şizofrenik. Özünüzə hansı diaqnoz qoyardınız? Bir daha kanal virüsdən başqa hansı? Bunun üçün fikirləşmək lazımdır. A few moments later. Diaqnoz nə qoyardım? 2000 years later. Heç nə gəlmir ağlıma. O xanımlar əminə yaxşı deyil şeylərə. Özüm haqqında mən bilgiləri necə verim? Özüm qoyduğum diaqnoz, yəni şəxsən o mənim özümə aid olan bir diaqnozdur. Mən onu burada deyə bilmərəm axı. Diaqnoz qoyardınız Ömərə? Dəli. Dəli. Konkret olaraq dəli, bəli. Dəlidir də. Dəlidir. Bəli. Özü də lap zırramasından. Moralda sözə nə diaqnoz qoyardınız? Fikirli. Fikirli. Sizin adınız? Məndə də rəncə olar deyərək fikirli. Zeynəb xanım, siz psixoloqsuz və özünüz diaqnoz qoymalısınız. Zeynəb xanıma hansı diaqnozu qoyardınız? Biraz təbii alınmayacaq bu suala cavabım, çünki elə bu yaxınlarda psixoloq qəbulunda olmuşam. Biraz depresiv, pessimist, belə bu qədər. Yəni, demək olar ki, hamı da vardı elə bunlar son zamanlarda. Günən xanıma nə diaqnoz qoyardınız? Nə diaqnozu qoyardım? Özüm-özümə diaqnoz qoya bilmərəm. Nə diaqnoz qoyardınız özünüzə? Xoşa düşməyəm, necə gəlim psixoloq? Psixoloqsuz? Mən psixoloq deyəm. Yə, olsaydınız, nə deyərdiniz özünüzə? Məlum oldu. Özünə hansı diaqnozu qoyardı? Aysələ nə deyərdi? Bu qədər sakit olma. Çox sağ olun. Sizin adınız necə oldu? Şəfiqə. Şəfiqə xanım, bəs siz nə deyərdiniz özünüzə? Tənbəllik. Yuxun gəlir. Yuxun gəlir. Belə deyək də, yəni belə mən müharibədə olmuşam. Yəni belə əsəb zat belə olur da məndə. Yəni ilk öncə ən azından belə deyək, öz əsəblərimi sakitləşdirməsinə necə bir təsəlli tapardım. Özünüzə nə diaqnoz qoyardınız? Məncə normal bir diaqnoz qoyardım. Çünki hal-hazırda psixoloji vəziyyətim yerindədir və həyatdan zövq alıram deyə bilərdim. Necə deyim, daha da həyatdan zövq almağa çalış və olacaq, necə deyim, pis vəziyyətləri daha optimist qarşılamağa çalışardım. Məşqi etsən, məşqi etməni.